Hər vaxtınız xeyir olsun. Bizi izləyən bütün tamaşaçıları salamlayırıq. Biz hal-hazırda paytaxtın Fəvvarələr meydanı adlanan ərazisindəyik. Bəli, paytaxtımız növbəti dəfə mötəbər bir yarışa, mötəbər bir tədbirə ev sahibliyi edir və Formula 1 6-cı dəfə paytaxtımızda keçirilir. Biz hal-hazırda turistlərin məhz içəri daxil olduğu ərazidə elə yanımda da turistlər var. Biz onlardan fikirlərini soruşacağıq, Formula 1-dən gözləntilərini soruşacağıq. Hello. Hello. Thank you for interview and how do you feel? Very good. Very excited about the FN weekend. Who are your favorite pilot and what do you expect for F1? I think it has to be Charles Leclerc and yeah, we have great expectations. It will be fun to see. We've never been to Baku before. It's a beautiful city and yeah, we're both very excited. The architecture is super nice. All the old buildings and the modern buildings. And we've got some restaurants we booked as well, so we're excited to try the local food. But my favorite driver will have to be George Russell. George? Yes. Okay. What do you think about our people and our kitchen? Well, we've been here for just a few hours. We got here this morning, so but what we tasted so far was very nice. The food is excellent and the people seem very friendly. So thank you so much. Thank you for interview. Thank you. Bəli, biz turistlərdən soruşduq onların favoritləri kimlərdir və gözləntiləri nələrdir və hal-hazırda onlar da bizə dedilər ki, George səhv etmirəmsə onların ən bəyəndikləri pilotdur və gözləntiləri böyükdür. Onlar bizim şəhərimizə daha səhər gəlib çatıblar və hələ ki çox gəzmək şansları olmayıb, lakin gördükləri qədəri ilə buranın arxitekturasını, memarlığını, o cümlədən paytaxt ərazisindəki bu tarixliklə modernliyin birlikdə paralelliyini çox bəyəniblər, restoranlarımızı çox bəyəniblər. Yeməklərimizi çox dadmaq şansları olmasa da onların bizim ölkəmizin insanlarının dostpərvərliyi, vətənpərvərliyi və eyni zamanda istiqanlığı onları çox heyran edib. Onlar bunları dedilər. Biz hələlik bunları sizə çatdıra bilirik. Lakin birazdan turistlər daha çox daxil olduqca biz də onlarla birlikdə həm söhbət olmağa çalışacağıq, sizə çatdırmağa çalışacağıq. Hələlik çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, söz yenidən sizdə.